Fərçəng xəstəliyi üçün xeyirli olan məhsulların adları açıqlanıb. Səhər yeməyi, nahar və şam yeməyi zamanı yediğiniz qidalarla onkolooji xəstəliklərin qarşısını almaq mümkündür. Almanın tərkibində olan polifenolun şişlərə qarşı qoruma xüsusiyyətləri var. Bitki mənşəli bu maddə iltihabın, ürək-damar xəstəliklərinin və infeksiyaların qarşısını ala bilər. Bundan başqa zərərli hüceyrələrin böyüməsini azaldan və bağırsaq şiirlərini məhv edən brokoli, gülkələm və kələm də xərçəng əleyhinə güclü təsir göstərir. Sağlam qidaların siyahısına yirəyi kökü də daxildir. Tərkibindəki beta-karotin immun sistemi üçün çox faydalıdır. Balıq yağı və qoz fındıq da onkologiyanın düşmənidir. Paxtalar və təbii qəhvə də qoruyucu funksiyalara malikdir. Həmçinin qəhvə sizi qara ciyər xərçəngindən qoruyacaq. Nəhayət, pomidor tərkibindəki yüksək antioksidantlara görə sizi xərçəngdən sığortalaya bilər. Alimlər qaynadılmış pomidor məhsullarının prostat xərçənginin karşısını almaq üçün əla bir yol olduğunu da açıqlayıblar. Hər zaman sağlam olun.